Davam edin. Və bu xəbərimiz də sizin köməyinizə çatacaq. Dəyərli izləyicilərimiz, işsiz və iş axtaran vətəndaşlar daha bir elektron bazadan yararlana biləcəklər. Onlar üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Məşğulluq Alt Sistemli adlı mərkəzləşdirilmiş elektron informasiya sistemi istifadəyə verilib, təfərrüatları materialımızda. Bugündən etibarən işə salınan məşğulluq alt sistemi iş axtaranların işini asanlaşdıracaq. Bu sistem sayəsində vətəndaşların dövlət məşğulluq xidmətinin yerli şöbələrinə getməsinə ehtiyac qalmayacaq. Belə ki, sistem iş axtaran vətəndaşa vakansiya bankına birbaşa çıxış imkanı verir. Sistemdən istifadə qaydasına gəlincə, E-sosial portalında qeydiyyatdan keçməlidirlər. Xüsusi onların telefonuna SMS vasitəsilə göndərilən şifrə vasitəsilə deməli, onlar sistemə giriş əldə etmə imkanı əldə edəcəklər. Sistemdə olan xüsusi anketi dolduraraq iş axtaran kimi qeydiyyata alınacaqlar. Bundan sonra vakansiyalar bankında işə götürənlərin boş iş yerləri və yeni yaratdıqları iş yerləri haqqında məlumatlar öz əksini tapıb və bu vakansiyalar bankı bir növ iş axtarışında olan şəxslər üçün iş yerləri haqqında məlumat bazası rolunu oynayacaq. Müraciət qeydə alındıqdan sonra vətəndaş iş axtaran statusunu əldə edəcək. Daha sonra məşğulluq mərkəzi tərəfindən iş axtarana göndəriş veriləcək. Yeri gəlmişkən, işə götürənlər də vakant iş yerləri barədə məlumatları məşğulluq haqqında qanuna əsasən ən geci 5 iş günü müddətində vakansiya bankına daxil etməlidir. Bunun üçün onlar elektron sosial az ünvanına daxil olmalı, elektron xidmətlər bölməsində yeni iş yeri və boşalan iş yeri barədə məlumatların təqdim edilməsi üçün elektron xidməti seçməlidirlər. Və işə götürən burada deməli iki seçim edə bilər. Əgər həmin vakant vəzifə üzrə şəxsi bəyəndiyi təqdirdə o göndərişi təsdiq edəcək, bəyənmədiyi təqdirdə isə göndərişdən imtina edəcək. Deməli, göndərişi bəyəndiyi təqdirdə iş axtarışında olan şəxslə işə götürən arasında əmək müqaviləsi bağlanacaq və bununla da belə deyək də iş axtarışında olan şəxsin məşğulluq xidmətləri ilə bağlı müraciəti başa çatacaq. İmtina etdiyi təqdirdə isə iş axtarışında olan vətəndaşımıza əgər onun məşğulluğu yoxdursa, yəni digər məşğulluğu yoxdursa, həmin şəxsə işsiz statusu veriləcəkdir. Qeyd edək ki, işə götürənlər də işini bundan sonra yalnız sözü gedən sistem vasitəsilə seçəcək. Zümrüd Tahir qızı Mirəziz Mirəlioğlu, ATV xəbər.